Abi çok aydındı. Burada söhbet neden gelir? Zengezur koridoru Azerbaycan ve Ermənistan arasında kommunikasiya xətlərinin açılmasında bir həlqədir. Ama vacib həlqədir. Azerbaycanın gözündə ən fundamental həlqədir. Əgər Zengezur koridoru açılmasa, Azerbaycan ve Ermənistan arasında heç bir kommunikasiya xətti açılmayacaq. İran burada təbii ki narahatdır. İran narahatdır ki, Azerbaycan özünün əsas hissəsindən, əsas ərazisindən, Naxçıvana, İran ərazisində ehtiyac duymadan gedə biləcək. Əlbəttə, İran güc itirir burada. Həmişə axı biz Naxçıvana quru yolu ilə İrandan gedirik. Bəli. Deməli, İrana olan ehtiyacımız, ondan olan asılılığımız azalır. Eyni zamanda Ermənistan, Azerbaycanın qurduğu iqtisadi kommunikasiya hubuna daxil olur. Azərbaycan və Ermənistan arasında müəyyən bir qarşılıqlı inam yaranır. Çünki biz Ermənistan ərazisindən keçiririk, deməli Ermənistana müəyyən qədər güvənirik və bu da İranın maraqlarına uyğun deyil. Ümumiyyətlə, İran tarixən Azərbaycan və Ermənistan arasında Rasim bəy bayaq ona işarə etdi, deyir ki, biz istəyirlər ki, bizim aramızda bir konflikt olsun. Əlbəttə istəyirlər ki, həmişə konflikt olsun. Çünki bu konflikt onlara imkan verir ki, həm onların bizim üzərimizdə, həm də Ermənistan üzərində olan təsiri daha da güclü olsun. İkinci Qarabağ müharibəsində İran çox böyük sarsıntı keçirdi. Biz Qarabağı işğaldan azad edəndə, Şuşanı azad edəndə İran çox sarsıldı. Onların bizə verdiyi təbriklərin heç biri səmimi deyil. Onlar istəyirdilər ki, bu torpaqlar həmişə erməni işğal altında olsun. Özü də Rasim bəy məqama qismən dedi, onun daha dəqiq formulası Rasim bəyin fikrinin davamı olaraq bundan ibarətdir ki, İran həmişə deyir ki, biz deyir, Cənubi Qafqazda sərhədlərin dəyişilməsinə imkan verə bilmərik. Zəngəzur koridoru bizim qırmızı xəttimizdir. Biz buna imkan verməyəcək. Azərbaycan torpaqları işğal olunanda o sərhədlər faktiki olaraq yerdə dəyişmişdi. Yəni İran həmin Azərbaycanın suveren ərazisinə daxil olurdu, hansı ki işğal altında idi. Orada çoxlu qeyri-qanuni fəaliyyətlə məşğul olurdu və sərhədlərin dəyişdirilməsi faktiki olaraq yerdə o cür baş verirdi və İran ona göz yumurdu. İndi isə İran Azərbaycanın əsas hissəsindən Naxçıvana Zəngəzur koridoru vasitəsilə gedişi sərhədlərin dəyişdirilməsi kimi qəbul edir. Bizə aydın məsələdir ki, bu dəqiqə Azərbaycan və Ermənistan arasında həmin ərazinin Azərbaycana transferi müzakirə olunmur. Söhbət kommunikasiya xəttindən gedir. Azərbaycan ümumi şəkildə Ermənistan ərazi bütövlüyünü tanıyır. Düzdür, rəqəmlərlə bunun hər hansı bir anlaşmada ifadəsinə ehtiyac yoxdur, çünki sərhədlərimiz delimitasiya olunur. İran burada nəzərdə tutur ki, yəni Ermənistanla sərhədi qalmayacaq. Onu mu nəzərdə tutur? Bilirsiniz, biz müasir dünyada yaşayırıq. Əgər Azərbaycan Zəngilandan siz Naxçıvana gedəndə bəyəm İranın ərazisindən Ermənistana girmək mümkün olmayacaq, bəyəm o yollar kəsişə bilməz, bəyəm o texnologiya, yəni infrastruktur ona imkan vermir ki, yollar bir-birindən kəsişsin. Yəni siz yəni Zəngəzur koridorunu faktiki olaraq İranın Ermənistana girişini bloklayan bir beton kimi təsəvvür edirsiniz. Ona görə də bu yersiz, bu mənası az olan, substansı az olan fikirdir. Amma məna aydındır. Söhbət bundan gedir. Sizin bizə ehtiyacınız olmayacaq. Azərbaycan Naxçıvana istədiyi kimi gedəcəyi Zəngəzur vasitəsilə mənə ehtiyacı olmayacaq. Ermənistan məndən daha az asılı olacaq. Ermənistan Azərbaycanın 2-ci Qarabağ müharibəsindən sonra qurduğu konfiqurasiyada bir üzv olacaq. Və bunların arasında sülh müqaviləsi ya da sülh anlaşması ilk dövrdə hansısa bir çərçivə sənədi, sonra isə hər tərəfli sülh müqaviləsi olsa, İran bu regionda zəifləyəcək. İran bunu çox gözəl anlayır. İran Azərbaycan və Ermənistan arasında normal münasibətlər olmasını istəmir. Ona görə də buna qarşı müxtəlif addımlarla hərəkət edir. Əslində qalanda onların davranışı çox rasionaldır, çünki onlar öz maraqlarından çıxış edirlər. Amma məsələnin kökü bundadır ki, biz 2-ci Qarabağ müharibəsindən sonra İranı nəzərə aldıq. Biz başa düşdük ki, İran dövlətdir, böyükdür. O da sarsılıb 2-ci Qarabağ müharibəsindən sonra. Onlara qarşı məncə istər deyir. Məsələn, xatırlayırsınız, 2022-ci ilin martında biz memorandumu imzaladıq ki, həm də deməli, İran vasitəsilə Naxçıvanla birləşək, o dəmir yolundan bağlı anlaşma oldu. Bu hamısı İranın maraqlarını nəzərə almaq və 3+3 sistemi çərçivəsində İranın da post-2020 konfiqurasiyasında yerinin möhkəmlənməsinə hesablanmışdı. Amma İran bu kifayət deyil. İran Azərbaycanı güclü görmək istəmir. Ona görə destruktiv addımlarını atmaqda davam edir. Laçın yol ətrafında olan vəziyyətdə siz onu gördünüz. 2022-ci ilin sonunda İranlılar oradaydılar. İranlıların Laçında, Qarabağda nə işləri var idi? Azərbaycan tarixinin hər kritik mərhələsində İran destruktiv qüvvə kimi çıxış edir və Azərbaycanda bir çox insanda belə bir naiv təsəvvür var idi ki, indi yeni seçilən prezident Azərbaycanlıdır, gözəl şeirlər deyir, bu insan İran dövlətinin tarixi kursunu dəyişəcək. Bu çox naiv idi. Çünki İran elə belə dəyişən dövlətdir. O dövlət çox fundamentaldır və onun mahiyyətində Azərbaycana qarşı çox mühüm bir element var. Hansı ki, nə sabah, nə ondan sonra dəyişəcək.
Lakin biz münasibətləri tənzimləyə bilərik. Bizim aramızda dərin ziddiyyət var. Məsələnin kökü budur. Amma müəyyən sahələr var ki, biz əməkdaşlıq edə bilərik. Məsəl üçün, Şimal-Cənub xətti istiqamətində orada böyük potensial var. Və eyni zamanda biz istəmirik ki, burada regionda xarici qüvvələr çox güclənsin. Əslində, İranda bunda maraqlı olmalıdır. Yəni, əməkdaşlıq üçün, belə deyək, məqamlar var və indi də çox maraqlı məqam yaranıbdır. İndi onlar Rusiyanın Zəngəzur koridoruna dəstək verməsindən narazıdırlar. Prinsip etibarilə Rusiyanın mövqeyi 2020-ci ildən sonra nəyə hesablanmışdır?